Yarışda iştirak edən Azərbaycan yığmasının 13 idmançısı arasında yer alan Tapdıq Ələkbərov üçüncülüklə kifayətlənib. Milli komandamızın taekvondoçusu keçirdiyi döyüşlərdən ən yadda qalanı və finala çıxa bilməməsinin səbəbi haqqında danışdı. Birinci döyüş Slabonu keçdim sərbəst. İkinci döyüş Andorra idmançısına qalib gəldim. Üçüncü döyüş Qreçi idmançısına çıxdım. Qreçalı idmançı favoritlərindən biri idi və mən onu danda hətta mənim Azərbaycan baş məşqçisi Mamet müəllim o çox böyük bir sevinç yaşadı. 4-cü döyüş Türk idmançısına məğlub oldum. Yarım finalda Türk idmançısının biraz boyu uzun idi və mənim çəkim 68 kiloqram idi. Milli komandamızın Portuqaliyadakı uğurlarından da danışan bürünc mükafatçı qarşıdan gələn mötəbər yarışlara hazırlıqlarından da bəhs etdi. Gələcəkdə dünya çempionatı 2014-cü ildə may ayında dünya çempionatı gözləyir məni. Sonra olimpiada lisenziyası 2015-də isə bildiyiniz kimi olimpiada yarışımız var. Çəkim sahibi 58-ə inşallah tovuzumuzu, Azərbaycanımızı layiqində təmsil edərik. Turan T İdman Klubunun taekvando bölməsinin baş məşqçisi Coşqun Nadirov isə yetirməsinin mükafatçılar sırasında yer ala bilməsini onun çox çalışması ilə əlaqələndirdi. Ələkbərov tapdıq 63 kiloqramda Azərbaycan üçüncüsü olmuşdur. Ondan sonra regionda keçirilən bölgə və ümumilli dirmi Seydər Əliyevin xatirəsinə həsr olunmuş, 90 ilə həsr olunmuş yarışlarda açıq birinciliklərdə Ələkbərov tapdıq həm 63 həm də 68 kiloqramda deməli Azərbaycan çempionu və mükafatçısını qalib gələrək 68 kiloqramda milli komanda bir nömrə olmuşdur. Qeyd edək ki, Portuqaliyada keçirilən gənclərin Avropa birinciliyində bir qızıl, bir gümüş və üç bürünc olmaqla 5 medal qazanan taekvondoçularımızı Tapdıq Ələkbərovun da dediyi kimi qarşıda ciddi sınaqlar gözləyir. Sonda onu da qeyd edək ki, gənclər arasında 19-cu Avropa birinciliyində yığmamız 70 ölkə arasında 4-cü yerə çıxıb. Azər İsmail, Royal Əsədov, Tovuz.